Hər bir insan dünyaya gələrkən inqə deyərək ağlayır. İnqə sözünün hər bir hərfinin böyük mənaları var. Öncə bir faktı nəzərinizə çatdırmaq istəyirəm. Yəqin bilirsiniz ki, yer üzünə gələn hər bir insan müsəlman olaraq doğulur. Həmçinin dünyaya müsəlman gəlməklə bərabər inqə sözünü də gətirir. Və sələcə inqə nə deməkdir? İnqə sözündəki i hərfi İslam, m hərfi namaz, q hərfi Quran, a hərfi Azrail mənasını verir. Cörpələr demək istəyərkə. Ey bölgülər, İslam'a yönəlin, namaz qılın, Qur'andan yapışın, Əzrailə hər gün yada salın. Bəri başdan deyim ki, bu sözlərin hamısı ərəb mənşəli sözlərdir. Birinci hərfin mənası: insan, İblis, İslam. Yəni həyat insanla İblisin mübarizəsidir. Xilas yolu isə İslamdır. Bu birinci hərfin mənasıdır.